Salam dostlar, kanalımıza abunə olun və videonu bəyənin ki, xəbər daha çox yayılsın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Azərbaycan-Ermənistan dövlət sərhəddində güya ordumuzun bölmələri tərəfindən açılan ateş nəticəsində qarşı tərəfin hərbi qulluqçusu David Vardanyanın yaralanması barədə Ermənistan mətbuatı tərəfindən yayılan növbəti dezinformasiya xarakterli məlumat yalandı. Həqiqəti əks etdirmir Müdafiə Nazirliyi bu barədə Facebook səhifəsində bildirib.